Hallo zusammen! Heute sprechen wir über ein wichtiges Thema, die Nebensätze. Vielleicht kennt ihr schon Wörter, weil, das oder wen, aber ihr wisst nicht genau, wie man sie benutzt. Nach diesem Video könnt ihr längere und natürliche Sätze auf Deutsch bilden. Los geht's! Salamlar herkese. Bugün Alman dilinin en vacip mevzularından biri olan Nebensätze hakkında danışacağız. Mövzunu daha rahat ve derinden başa düşməyiniz üçün videonun sonunda sizin için küçük bir testimiz olacak. Hazırsınız? Öyleyse başlayaq. İlk önce gəlin görək Nebensatz nədir? Nebensatz əsas cümləni tamamlayan, ona əlavə məlumat verən cümlədir. O tək başına tam fikir ifadə etmir və hər zaman bir Hauptsatz'a, yəni əsas cümləyə bağlı olur. Nümunə olaraq bu cümləyə baxaq. Ich lerne Deutsch. Bu tək başına tam məna verən bir Hauptsatzdır. İndi isə bu cümləyə əlavə məlumat verək. Ich lerne Deutsch, weil ich in Österreich studieren möchte. Burada ich lerne Deutsch, Hauptsatz. Weil ich in Österreich studieren möchte ise Nebensatzdır. Dikkat etdinizsə, Nebensatzın ən vacib xüsusiyyəti odur ki, şəxsə görə çəkilən feil həmişə cümlənin sonunda gəlir. Bunu daha rahat yadda saxlamaq üçün düsturumuz var. Bağlayıcı plus mübtəda plus digər sözlər və sonda isə feil gəlir. Bu qaydanı öyrəndikdən sonra while, das, when, obwohl və digər bağlayıcılarla cümlə qurmaq sizin üçün xeyli asan olacaq. İndi isə A2 səviyyəsində ən çox istifadə olunan bağlayıcılardan biri olan while ilə başlayaq. While Azərbaycan dilinə çünki kimi tərcümə olunur və səbəb bildirmək üçün istifadə edilir. Nümunə olaraq, ich gehe heute früh ins Bett, weil ich morgen eine Prüfung habe. Burada ich gehe heute früh ins Bett Hauptsatzdır. Weil ich morgen eine Prüfung habe Nebensatz. While bağlayıcısından sonra feil hər zaman cümlənin sonunda gəlir. Başqa nümunələrə də baxaq. Sie lernt jeden Tag Deutsch, weil sie in Österreich leben möchte. O hər gün Alman dili öyrənir, çünki Avstriyada yaşamaq istəyir. Wir fahren mit dem Bus, weil das Auto in der Werkstatt ist. Biz avtobusla gedirik, çünki maşın servisdədir. Er kocht heute Abend, weil seine Eltern zu Besuch kommen. O bu axşam yemək bişirir, çünki valideynləri qonaq gəlirlər. İndi isə başqa bir vacib bağlayıcıya keçək. Növbəti bağlayıcımız das'dır. Das A2 səviyyəsində çox istifadə olunan bağlayıcılardan biridir və Azərbaycan dilinə adətən ki olaraq tərcümə olunur. Biz das'dan istifadə edərək bir fikri, məlumatı və ya düşüncəni başqa bir cümləyə bağlayırıq. Misal olaraq, ich glaube, dass Deutsch nicht schwer ist. Mən düşünürəm ki, Alman dili çətin deyil. Burada ich glaube Hauptsatzdır. Das Deutsch nicht schwer ist isə Nebensatz. Diqqət etdinizsə, das bağlayıcısından sonra da əsas qayda dəyişmir. Belə ki, feil hər zaman cümlənin sonunda gəlir. Bu cür cümlələri öyrənmək çox vacibdir. Çünki das bağlayıcısı A2 səviyyəsində tez-tez istifadə olunur və A2 imtahanında həm yazı, həm də danışıq hissəsində sizə kömək edə bilər. Nümunə olaraq, ich denke, dass Deutsch eine wichtige Sprache ist. Mən düşünürəm ki, Alman dili vacib bir dildir. Ich hoffe, dass ich die Prüfung bestehe. Mən ümid edirəm ki, imtahanı keçəcəyəm. Ich weiß, dass Deutsch lernen Zeit braucht. Mən bilirəm ki, Alman dili öyrənmək vaxt tələb edir. Gördüyünüz kimi, bu cümlələrdə das bizə fikrimizi daha geniş və daha təbii şəkildə ifadə etməyə kömək edir. Ona görə də A2 imtahanına hazırlaşarkən yalnız qısa cümlələri yox,
Belə neben zatslı cümlələr qurmağa çalışın. A2 səviyyəsində yalnız qısa cümlələr qurmaq kifayət etmir. Danışıq və yazı hissəsində öz fikrimizi daha geniş ifadə edə bilmək vacibdir. Bunun üçün ich glaube, dass, ich denke, dass, ich hoffe, dass kimi ifadələr bizə çox kömək edir. İndi isə növbəti vacib bağlayıcımıza keçək. Bugün öyrənəcəyimiz növbəti bağlayıcımız when'dir. When Azərbaycan dilinə əsasən əgər və ya nə vaxt, hər dəfə kimi tərcümə olunur. Biz bu bağlayıcıdan iki əsas halda istifadə edirik. Birincisi, şərt bildirmək üçün, yəni əgər mənasında. İkincisi isə təkrarlanan və ya ümumi hadisələrdən danışarkən, yəni hər dəfə, nə vaxt ki mənasında istifadə olunur. Nümunə olaraq, ilk olaraq şərt bildirmək üçün istifadə etdikdə wenn ich Zeit habe, besuche ich meine Freunde. Əgər vaxtım olsa, dostlarımı ziyarət edirəm və ya edəcəyəm. Burada wenn ich Zeit habe Nebensatz, besuche ich meine Freunde Hauptsatzdır. When bağlayıcısından sonra da əsas qayda dəyişmir. Belə ki, feil hər zaman Nebensatzın sonunda gəlir. Başqa nümunələrə baxaq. Wenn ich Geld spare, kaufe ich ein neues Handy. Wenn du Hilfe brauchst, kannst du mich anrufen. Wenn das Wetter schön ist, gehen wir spazieren. İndi isə when'in ikinci istifadəsinə baxaq. Biz hər dəfə baş verən hadisələr üçün də when işlədə bilərik. Misal olaraq, wenn ich nach Hause komme, trinke ich zuerst einen Kaffee. Evə gələndə və ya belə də ifadə edə bilərik. Mən hər dəfə evə gələndə əvvəlcə kofe içirəm. Burada söhbət bir dəfə baş verən hadisədən yox, adət halını almış bir hərəkətdən gedir. Nümunələrlə davam edək. Wenn ich Deutsch lerne, höre ich oft deutsche Podcasts. Alman dili öyrənəndə mən tez-tez Alman dilində podkastlara qulaq asıram. Wenn wir Urlaub haben, fahren wir ans Meer. Wenn mein Wecker klingelt, stehe ich sofort auf. Wenn meine Freundin anruft, freue ich mich. Wenn wir zusammen lernen, macht es mehr Spaß. Wenn wir einkaufen gehen, schreibe ich zuerst eine Einkaufsliste. Beləliklə, when bağlayıcısını iki əsas halda istifadə edirik. Əgər mənasında, yəni şərt bildirərkən. Hər dəfə, nə vaxt ki mənasında isə təkrarlanan hadisələrdən danışarkən. Hansı mənada işlənməsindən asılı olmayaraq, bir qayda heç vaxt dəyişmir. When-lə feil hər zaman cümlənin sonunda yerləşir. A2 səviyyəsində çox istifadə olunan digər bağlayıcılardan biri də obwohl-dur. Obwohl, Azərbaycan dilinə baxmayaraq ki, hərçənd ki kimi tərcümə olunur. Bu bağlayıcı iki bir-birinə zid fikri eyni cümlədə birləşdirmək üçün istifadə edilir. Yəni, bir hadisə baş verir, ancaq gözlənilən nəticənin əksinə başqa bir hadisə də baş verir. Nümunə olaraq, obwohl es regnet, gehen wir spazieren. Yağış yağmasına baxmayaraq biz gəzintiyə çıxırıq. Obwohl es regnet, burada Nebensatzdır. Gehen wir spazieren isə Hauptsatz. Obwohl bağlayıcısından sonra da feil hər zaman Nebensatzın sonunda gəlir. Növbəti cümlələrimizə baxaq. Obwohl sie müde ist, lernt sie Deutsch. Obwohl wenig Zeit hat, hilft seiner Frau. Obwohl viel arbeitet, hat immer Zeit für seine Familie. Obwohl das Buch sehr lang ist, lese ich es gern. Növbəti bağlayıcımız before'dur. Before Azərbaycan dilinə əvvəl, məzdən əvvəl kimi tərcümə olunur. Bu bağlayıcı iki hadisəni bir-biri ilə əlaqələndirir və göstərir ki, bir hərəkət digər hərəkətdən əvvəl baş verir.
Başqa sözlə desək, before işlənəndə söhbət hələ baş verməmiş bir hadisədən gedir. Misal olaraq, bevor ich zur Arbeit gehe, frühstücke ich. İşə getməzdən əvvəl səhər yeməyi yeyirəm. Burada bevor ich zur Arbeit gehe Nebensatzdır. Frühstücke ich isə Hauptsatz. Before bağlayıcısından sonra da fiil hər zaman Nebensatzın sonunda gəlir. Gəlin daha bir neçə nümunəyə baxaq. Bevor wir essen, waschen wir unsere Hände. Bevor der Unterricht beginnt, sprechen die Schüler miteinander. Bevor ich eine E-Mail schreibe, denke ich kurz nach. Bu bağlayıcı gündəlik danışıqda da işlədilir və A2 imtahanında həm yazı, həm də danışıq hissəsində rahatlıqla istifadə edə bilərsiniz. Misal olaraq, gündəlik rutininizdən danışarkən before ilə cümlələr qurmaq fikrinizi daha zəngin və təbii ifadə etməyə kömək edəcək. Sonuncu bağlayıcımız olan nachdem ilə tanış olaq. Nachdem Azərbaycan dilinə sonra, dan sonra kimi tərcümə olunur. Bu bağlayıcı iki hadisəni bir-biri ilə əlaqələndirir və göstərir ki, bir hərəkət başa çatdıqdan sonra digər hərəkət baş verir. Yəni before əvvəl, nachdem isə sonra mənasını ifadə edir. Nachdem ich gefrühstückt habe, gehe ich zur Arbeit. Səhər yeməyini yedikdən sonra işə gedirəm. Nachdem ich gefrühstückt habe, Nebensatzdır. Gehe ich zur Arbeit, Hauptsatz. Nachdem bağlayıcısından sonra da fiil Nebensatzın sonunda gəlir. Bir neçə nümunəyə baxaq. Nachdem ich mein Studio geöffnet habe, kontrolliere ich alle Materialien. Nachdem ich einen Termin beendet habe, bereite ich den nächsten Termin vor. Nachdem der Film zu Ende ist, gehen wir nach Hause. Nachdem wir im Supermarkt eingekauft haben, fahren wir nach Hause. Beləliklə, A2 səviyyəsində ən vacib Nebensatz bağlayıcıları ilə tanış olduq. İndi isə gəlin öyrəndiklərimizi birlikdə yoxlayaq. Sizlər üçün kiçik bir test hazırlamışıq. Tələsmədən sualları oxuyun, əvvəlcə cavabı özünüz düşünün, sonra isə birlikdə düzgün cavabı yoxlayaq. Hazırsınızsa testlə başlayaq. Birinci sualımız belə olacaq. Ich gehe heute nicht schwimmen. ... Das Wasser zu kalt ist. Variant A. Wenn. Variant B. Das. Variant C. Weil. Variant D. Obwohl. Videonu burada dayandırın və cavabınızı düşünün. Əgər cavabınız variant C, yəni while oldusa sizi təbrik edirəm. Bu düzgün cavabdır. Niyə while? Çünki cümlənin ikinci hissəsində bir səbəb göstərilir. Ich gehe heute nicht schwimmen, weil das Wasser zu kalt ist. Mən bugün üzməyə getmirəm, çünki su çox soyuqdur. Burada səbəbi tapmaq üçün sual veririk. Niyə üzməyə getmirəm? Çünki su çox soyuqdur. Cümlə səbəb bildirdiyi üçün burada while bağlayıcısından istifadə edirik. Digər variantlara baxaq. When, əgər və ya hər dəfə mənasını verir. Das, ki mənasını verir və adətən ich glaube das, ich denke das, ich weiß das kimi ifadələrlə istifadə olunur. Obwohl, baxmayaraq ki mənasını verir. İkinci sualımız belədir. ... Wir zu Abend gegessen haben, trinken wir einen Tee. Variantlara baxaq. Variant A. Nachdem. Variant B. Weil. Variant C. Das. Variant A. Nachdem. Gəlin birlikdə baxaq. Nəyə görə nachdem? Cümləmiz belədir. Nachdem wir zu Abend gegessen haben, trinken wir einen Tee. Axşam yeməyimizi yedikdən sonra çay içirik.
Burada iki hadisə var. Əvvəl axşam yeməyi yeyirik, sonra isə çay içirik. Demək ki, birinci hadisə tamamlanır, ondan sonra ikinci hadisə baş verir. Bunun üçün nachdem bağlayıcısından istifadə edirik. Növbəti sualımız belədir. Meine Kunden kommt immer zu ihrem Termin, Punkt, Punkt, sie sehr beschäftigt ist. Variant A, weil. Variant B, obwohl. Variant C, das. Cavabınızı seçdikdən sonra birlikdə yoxlayaq. Bəli, düzgün cavab variant B, obwohl. Niyə məhz obwohl? Cümləmiz belədir. Meine Kunden kommt immer zu ihrem Termin, obwohl sie sehr beschäftigt ist. Müştərim çox məşğul olmasına baxmayaraq hər zaman görüşünə gəlir. Bu cümlədə iki fikir bir-birinə ziddir. Bir tərəfdən müştəri çox məşğuldur. Normalda məşğul olduğu üçün görüşə gəlməyəcək. Ancaq cümlənin ikinci hissəsində bunun tam əksi baş verir. O, buna baxmayaraq hər zaman görüşünə gəlir. Məhz bu ziddiyyətə görə obwohl bağlayıcısından istifadə edirik. İndi isə digər variantlara baxaq. While çünki mənasını verir, səbəb bildirir. Das ki mənasını verir və fikir, düşüncə və ya məlumat ifadə edən feillərdən sonra işlədilir. Dördüncü sualımızla davam edək. Ich hoffe, Punkt, Punkt, ich mein Studium erfolgreich abschließe. Variantlara baxaq. Variant A, while, variant B, das, variant C, obwohl, variant D, when. İlk olaraq öz cavabınızı müəyyənləşdirin. Düzgün cavab variant B, das'tır. Ich hoffe, dass ich mein Studium erfolgreich abschließe. Ümid edirəm ki, universitet təhsilimi uğurla başa vuracağam. İlk növbədə cümlənin başlanğıcına diqqət edin. Ich hoffe. Mən ümid edirəm. Alman dilində hoffen feilindən sonra çox vaxt das bağlayıcısından istifadə olunur. Çünki bundan sonra ümid etdiyimiz fikri ifadə edirik. Burada ich hoffe əsas cümlədir, yəni Hauptsatz. Dass ich mein Studium erfolgreich abschließe isə Nebensatz. Beşinci, yəni sonuncu sualımız belədir. Punkt, Punkt. Ich ein Lied singe, trinke ich immer ein Getränk. Variant A, obwohl. Variant B, before. Variant C, nachdem. Variant D, while. Əvvəlcə cavabı özünüz tapmağa çalışın. Variant B, before. Cümləmiz belədir. Bevor ich ein Lied singe, trinke ich immer ein Getränk. Mahnı oxumazdan əvvəl həmişə bir içki içirəm. Bu cümlədə iki hərəkət var. Birinci, ich trinke immer ein Getränk. Mən həmişə içki içirəm. İkinci isə ich singe ein Lied. Mən mahnı oxuyuram. Yəni əvvəl içki içirəm, sonra mahnı oxuyuram. Belə ki, bir hərəkət digərindən əvvəl baş verdiyi üçün burada before istifadə edirik. Beləliklə, bu dərsimizdə Nebensätze mövzusunu və A2 səviyyəsində ən vacib bağlayıcıları öyrəndik. Bugün öyrəndiklərimizi bir daha xatırlayaq. While səbəb bildirir. Das fikir və düşüncələrimizi ifadə etməyə kömək edir. Obwohl ziddiyyət bildirir. Before bir hadisədən əvvəl. Nachdem bir hadisədən sonra. Unutmayın, Alman dilini inkişaf etdirmək üçün yalnız qaydanı öyrənmək kifayət deyil. Əsas məsələ öyrəndiyimiz strukturlarla öz cümləmizi qurmaqdır. İndi isə kiçik bir tapşırıq verirəm. Şərhlərdə bir cümlə yazın. Ich hoffe, dass və ya before ich ilə olsun. Əgər bu dərs sizin üçün faydalı oldusa, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Növbəti dərsimizdə çox maraqlı və vacib bir mövzuya keçəcəyik. Positionsadverbien.
Yani cümlede yer ve mövqeyi bildiren zərflər hakkında öyrənəcəyik. Tezlikle görüşene dek. Tschüss, bis bald.